Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Mənim adım Teymur Mehdizadə. Mən Bakı Black Politics kanalının rəhbəriyəm və bugün bizim mövzumuz quru sərhədlərin açılmaması ilə bağlı olacaq. Bildiyiniz kimi, 5 ilə yaxındır quru sərhədlərimiz bağlıdır və dövlət qurumları heç bir açıqlama vermir bu ilə bağlı. Amma bəzilər deyirlər ki, bir neçə iddia var burada. Birincisi, təhlükəsizlik. Deyirlər ki, bizdə şimalda Rusiya var, canıbda İran var. Yəni, burada hər hansısa bir problem var və quru sərhədlər ona görə də açılmır. O, çözüləndən sonra bəlkə açıldı, bəlkə başqa bir təhlükəsizlik problemlər aradan qaldırılacaq. Bilmirəm. Yəni, mən ancaq öz fikirlərimi burada paylaşıram. İkinci səbəb onlara sadəcə əlverişli olan səbəbdir. O da nə oldu? O oldu pandemiya. Yəni, pandemiya elan olduqdan sonra heç bir ayda keçmədi. Azərbaycan dedi ki, mən quru sərhədləri bağlayıram. Quru sərhədləri bağladı mart ayında 2020-də. Sırazı boğuladı. Amma insanlar əlbəttə ki, çox böyük bir problemlərlə qarşıladı. Yəni, mən rus dilində də video veriliş çəkmişəm oyuna bağlı. Harbası 8 aydan qabaq olmuşdu. İnsanlar orada həqiqətən həm Azərbaycan dilində, həm rus dilində yəni, öz fikirlərini demişdi ki, bu həqiqətən problemdir daha. Yəni, loru dilində deyin, qardaş, yəni, quru sərhədləri açmışsınız, heç olmasa qiymətləri endirin də. Mən Instagramda paylaşıram şəkillər zat, bəzi uşaqlar görüb ki, mən Gürcistan gedib gəlmişəm də, yəni, Gürcistan gedmişəm, sonra Türkiyə keçmişəm. Bax da, Türkiyənə, Gürcistana sərhəd, bu boyda millət, bu qədər adam olur, yəni, həm Ermənistandan, həm də Azərbaycandan, həm Türkiyənə, İrandan da gələnlər çoxdur. Yəni, orada, belə deyim, daha bütün təhlükəsizlik proseslər, bütün verifikasiyalar həyata keçirilir. Yəni, xarici vətəndaşı ölkə buraxmadan qabaq həqiqətən də çox güclü bir kontrol var. Yəni, orada yoxlanış həqiqətən də çox yaxşıdır. Bəs bizdə nə vaxt? Quru sərhədlər açılacaq. Yəni, siz gəlib soruşasınız ki, sən burada vabşi nə danışırsan? Mən sizə belə deyim də, yəni, Azərbaycanda quru sərhədləri açılmaq heç planları da yoxdur. COP29 yaxınlaşır. Onlar yenə karantin rejimini uzadıblar. Onlar yenə hansı millətə, cəmaata, yenə hansı bir bəhanə gətirirlər. Biz də bu bəhanələrə inanırıq əlbəttə ki. Bəzilər deyir ki, yəni, cənab prezident nə fikirləşir? Yəni, o düz deyil, də düz fikirləşir. Mən, əlbəttə, mən burada heç demək istəmirəm, cənab prezident neyinir, düz edir. Amma mən belə deyim də, arada çoxmasa xalqın sözünə işitməlidir də. Bu boyda cəmaat. Sən qonşu dövlətlər, 5 dənə qonşu dövlət var, hə, qardaş. Ermənistanı mən qoydum qırağa, Türkiyənin qırağı qoydum. Türkiyənin qoydum qırağı, çünki bir dənə Naxçıvanla həm sərhəddir. Orada da mən bilən qeydiyyatda olan vətəndaşlarına heç bir problem yoxdur gediş-gəlişlə. Həm Türkiyə vətəndaşlar rahat şəkildə Azərbaycana girişi var. Naxçıvan daha doğrusu Naxçıvanla da, yəni Dilcüsünər qapısından. Hə, amma ki başqa dövlətlər, Rusiya şimaldan Qərbdən isə Gürcistan, canımdan isə İran. Mən Neftçala rayonundan olduğu üçün, bizim üçün ən önəmli ölkə İran, İslam Respublikasıdır. Çünki oradan həm ərzaq, həm dərman, həm də belə deyim də, yəni öz biz ora tez-tez gedirdik həmişə pandemiyadan qabaq. Amma belə insanlar var ki, onlar şimal zonasındandır ya da qərb zonasındandır. Onlara təbii ki, Gürcistan və Rusiya daha əlverişli olacaq. Və mən burada nə demək istəyirəm? Ən yaxın
ən yaxın vaxt ola bilsin COP29 olacaq. Onlar gəl deyəcəklər ki, COP29 elə ölkələrdə keçirilir ki, orada təhlükəsizlik yüksək səviyyədədir. Amma onlar görəcəklər ki, Azərbaycanda təhlükəsizlik baxımından həqiqətən çox pisdir. Sərhədlər bağlıdır, cəmaatı yəni buraxmırlar. Yerli cəmaat, yerli əhalisi belə pismasını sərhədi keçərək ölkəni tərk edə bilmirlər. Həm də daha ən pisi odur, həm də girə bilmirlər. Yəni sərhədin o başında, yəni həm Gürcüstanda, həm də Rusiyada, yəni Dağıstanda işləyənlər olur. Millərlə, millərlə Azərbaycanlı orada hansı bir işi qurur, hansı bir, nə bilim, biznesi var idi həm Gürcüstan, həm Rusiya, həm də İran tərəfdən. Amma ki, qardaş, sərhəd bağlıdır, girmək olmur ölkəyə. Çıxmaq heç olmasa, yəni cəhənnəmi, amma girmək, qayıtmaq, öz ölkəyə qayıtmaq olmur, bu heç yerdə olmur. Siz deyirsiniz ki, Azərbaycan Şimali Koreya oldu, amma mən sizə belə deyim də, Azərbaycan olduğu Şimali Koreyadan da betərdir. O mənada ki, Şimali Koreyada sərhədlər açıq olmuşdu. Turistlər rahat şəkildə gelib gəlirlər, əlbəttə orada viza almaq, yəni həqiqətən çox çətindir. Yəni Azərbaycanda indi görürsünüz da, yəni axın var. Hindistan, Ərəb, Pakistan, əlbəttə onlar quru sərhədlərlə gəlmirlər ki. Azərbaycan hökuməti gəldiyi ki, onlar quru sərhədlərlə gəlmirlərsə bizə nəyimiz lazımdır. Mən sərhədi açmıram. Açmıram. Yerli əhalisi ölkəni tərk eləmək istəyirsə, geçsin, alsın bileti. Bileti alsın, geçsin, qara istəyir. Mən də onun məcburiyyətində oldum da, mən ölkədən çıxmalı idim, mən Gürcüstana gedirdim. Mən orada ölkəni, boşum, vacib idi tərk eləmək, Gürcüstana getməli idim. Mən qardaş sərhətdən keçə bilmədim. 20 manatlıq yolu mən 100 manat pul vermişəm. Həm də sonra Türkiyəyə keçdim, heç bir problem olmuyor. Əlbəttə, növbə var idi, amma növbə mən aradasa axşam saat 5-də, 6-da Gürcüstanı tərk elədim, Türkiyə girdim. İnsanlar var idi, amma hava pis olduğu üçün belə də çox yox idi. Yəni, belə deyim. Amma ki, mən yadıma gəlir də, biz Neftçaladan olduğu üçün yəni, yaxşı bilirik də, biraz suvar keçid məntəqəsi, o konkret dəhşətdir. Konkret dəhşətdir, yəni insanlar bir-birlərinə az qala, yəni başlarına düzəcəyi, hamı tez-tez girmək istəyir, yəni belə olmur da, qardaş. Quru sərhədlər açıq olmalıdır, açıq olmalıdır və insanları tez buraxmaq lazımdır, tez-tez. Yəni mən daha önce bilmirəm, nətər deyim burada. Hamımız çox əsəbi, hamımız dəfələrlə prezidentə məktub yazmış, amma heç bir xeyri yoxdur. Görmürlər bizi saymırlar. Bizim sözümü işitmirlər. Mən demişəm ki, dayı, niyə dözəkdir, heç olmasa COP29 gəlsin, bəlkə sərhədlər açılacaqdır. Bilirlər ki, qonaqlar gələcək ölkəyə, həm də onlar baxacaqlar, sual yarınacaq ki, sərhədlər niyə bağlıdır cəmat üçün. Amma görürük ki, sentyabr ayıda gəldi, heç bir işlər, heç bir proseslər getmir. Yəni, onlar heç bir açıqlama insanlara vermirlər ki, sərhədlər niyə bağlıdır. Nəsə, gözləyək, karantin rejimi uzadıblar, oktyabrın 1-nə kimi mən bilən, yəni yenə uzadacaqlarsa, daha önce mənim sözüm yoxdur, mən artıq video çəksəm, bir dənə ingiliz dilinə çəkəcəm, o da artıq xarici vətəndaşları üçün olacaq, aid olacaq. Sizə çox sağ olun, sizinlə Demir Mehdizade idi, Baku Black Bulletin kanalı rəhbəri. Azərbaycan dilində bir video çəkmək istədim sizə, çünki Rus dilində olmuşdu. İndi də Azərbaycan dilində video sıra gəldi. İngiliz dilində də yaxın vaxtlarda olacaq. Çox sağ olun, təşəkkür edirəm.